Hoş gördüyü ilin xalqı. Bugün ilin hadisəsindən, Zəfər paradından danışacaq. Ona görə aydınlıq gətirməyə çalışacağımız suallar da bu istiqamətdədir. Zəfər paradından çıxan və çıxarılmalı olan əsas nəticələr nələrdir? İdeologiyada hücum mövqeyi. Niyə Ali Baş Komandan Zəfər paradında Zəngəzur, Göyçə və İrəvanı xatırlatdı? Bizə nömrə gələnin nömrəsini gətirərik. Qarabağ münaqişəsinin məzmununu iki kadra necə sığışdırmaq olar? Mübarizə hələ bitməyib deyəndə Erdoğan nəyi nəzərdə tuturdu? Amma əvvəlcə mütləq bugünlə bağlı digər böyük bir məqama da aydınlığı gətirməliyik. Qarabağ zəfərinin arxasında ən geniş mənada nə dayanır? Amillər həddindən artıq çoxdur. Siyasi, iqtisadi, diplomatik, hərbi, tarixi, şəxsi saysaq uzun bir siyahı alınar. Amma ümumiləşdirib bir baza amilin, bir Zəfərin bünövrəsini əmələ gətirən zəmin faktorunun adını çəkəsi olsaq, bu Ulu Öndər Heydər Əliyevin Azərbaycan üçün qoyduğu yeganə düzgün vektorudur. Məhz həmin yol ilə dönmədən getməyimiz bugün Şuşada Azərbaycanın bayrağının dalğalanması ilə nəticələnib. Məhz ona görə Şuşanın alınmasını elan eləyəndə Ali Baş Komandan İlham Əliyev Ulu Öndərin ruhunun şad olmasını bildirmişdi. Bugün Azərbaycanın təkcə Ermənistandan yox, MDB-dəki əksər dövlətlərdən bir çox parametrlərdə irəlidə olmasının səbəbinin kökündə Ulu Öndərin qurduğu ideologiya, işlək və effektiv siyasi xətt bir də düzgün siyasi ideoloji varislik dayanır. Diqqətlə baxsaq, əksər gənc dövlətlərdə, elə gənc olmayanları da həmçinin, məhz ideoloji siyasi varisliyin yoxluğu onların düzgün inkişaf yolunu seçib irəliyə getmələrini əngəlləyir və yerlərində dövrə vurmalarına səbəb olur. Azərbaycan onlardan fərqli olaraq özü üçün optimal yolun axtarışında faydasız təcrübələrə vaxt və enerji itirmədi. Bugün bizi qələbəyə gətirən yolu millimetrinə qədər dəqiqliyi ilə hesablanmağı bacarmış şəxsin, Ulu Öndərin öz mövcudluq formasının dəyişməsinin il dönümüdür. 17 il əvvəl o, fiziki varlıq formasını dəyişərək Azərbaycanın ideoloji və mənəvi dəyərinə çevrildi. Həmişə bizimlə qalan və bizim gəlib bu böyük günlərə çatmağımıza səbəb olan bir dəyərə. Xalqların inkişafı və güclənməsi üçün liderlərin olması vacibdirmi? Suala müxtəlif cavablar verilə bilər. Qərb yönümlü liberallar böyük ehtimalla yox deyəcəklər. Onların fikrincə, hər şey düzgün qurulmuş sistem həll edir və işlək sistem varsa, liderlərə elə də ehtiyac yoxdur. Amma bu məntiqdə ən azı iki ciddi boşluq var. Əvvəla, sistem yalnız o vaxt fayda verir ki, xalqın ruhuna, ölkənin reallığına uyğun olsun. Həmin uyğunluğu isə ancaq liderlər nizamlaya bilər. Buna ən yaxşı misal qardaş Türkiyədir. Orada Erdoğana qədər də demokratik sistem vardı, lakin məhz Erdoğan həmin mexanizmi Türkiyə reallığına və Türk ruhuna uyğun kökləyəndən sonra qısa vaxtda Türkiyə əvvəlkindən qat-qat güclü, dünyada sözü keçən, bölgədə qüvvələr düzümünü dəyişən bir ölkəyə çevrildi. Yəni, ancaq xalqın ruhuna uyğun sistem onu irəli apara bilər ki, bunu da xalqın ruhuna bələd olan gerçək lider formalaşdırmalıdır. Süni liderlər isə əksinə, hansısa hazır sistemi kopyalayırlar və bir müddətdən uzağı özü səhnədən gedəndən sonra bəlli olur ki, onun sistemi də daha işləyə bilmir. O, insanlara pasionarlıq, toplumlara impulslar verə bilmir, bunu ancaq liderlər edə bilir. Lider olmayanda ən mükəmməl sistem də gec-tez lazımsız nəticələr verməyə başlayır. Heydər Əliyev tarixin yetişdirdiyi gerçək lider olduğundan bu missiyaların hər ikisinin öhdəsindən gələ bilmişdi. O, Azərbaycan xalqının ruhuna uyğun, böyük təkmilləşmə potensialı olan bir sistem qurdu. Eyni zamanda Azərbaycançılıq ideologiyasını yaratdı və xalqa həmin yol ilə getmək üçün böyük pasionarlıq impulsları ötürdü. Bu amillər Ulu Öndərin qurduğu idarəçilik və ideoloji sistemləri Azərbaycanı davamlı inkişaf yolu ilə apararaq sonda böyük tarixi zəfərə qovuşdurdu. Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdim. Onun ruhu qarşısında baş əydi. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdik. Bu böyük qələbədir. Və şəhərlərimizin, Ulu Öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları.
Bugünkü qələbəmizin binasını Ali Başkomandan İlham Əliyev inşa edibsə, bünövrəsini Ulu Öndər Heydər Əliyev qoyub. Siyasi ideoloji varisliyin mənası da məhz budur. Düzgün yolu liderə layiqli şəkildə davam etdirmək. Heydər Əliyevin qurduğu bünövrənin üstündə bina olmuş Azərbaycan hələ çox ucalacaq, çox gözəlləşəcək və ən əsası əbədi qalacaq. Çünki bünövrəsi olduqca möhkəmdir. Bu həftə keçirilən Zəfər Paradı ilə Qarabağ müharibəsinin qaynar fazasında, geniş anlamda isə bütövlükdə Qarabağ münaqişəsinə rəsmən nöqtə qoyuldu. Əlbəttə ki, bu bütövlükdə mübarizənin bitməsi deyil, çünki mübarizə həmişə var. Düşmənə qalib gəlmək son məqsədin özü yox, böyük gələcəyə gedən yoldakı mərhələlərdən biri idi. Həmin yolda isə əngəllər az olmayacaq. Cənab Ərdoğanın da paradda dediyi kimi, Azərbaycanın torpaqlarını işğaldan qurtarmış olması mücadelenin bittiği anlamına asla gelmiyor. Bugüne kadar siyasi ve askeri alanda sürdürülen mücadele bundan sonra çok daha farklı cephelerde devam edecektir. Onlar hansı sahələrdir və necə mübarizə aparılacaq? Bu haqda veriliş boyu danışacaq. Xəyirli isə Zəfər paradından çıxan və çıxarılmalı olan əsas nəticələrə, mesajlara nəzər salaq. Nəinki paradın, nəinki 44 günlük vətən müharibəmizin, bütövlükdə Qarabağ münaqişəsinin ümumiləşdirilmiş məzmun və nəticəsini bu iki kadr çox yaxşı əks elətdirir. Vaxtilə ermənilərin ələ keçirdikləri azərbaycanlılara məxsus maşınların nömrələrinin yapışdırıldığı divar və ermənilərin döyüşdə qoyub qaçdıqları maşınların nömrələrindən düzəldilmiş panno. Bu iki kadrın müqayisəsi bütün Qarabağ münaqişəsinin mahiyyətini ortaya qoyur. Onlar başlamışlar, biz cavabımızla yekunlaşdırdıq. Onlar mülki maşınların nömrələrindən panno düzəltmişdilər, biz hərbi maşınların. Bir cümlə ilə desək, qisas alındı, amma döyüş meydanında. Nə tökmüşdülərsə aşlarına, o da çıxdı qaşıqlarına. Paradda nümayiş etdirilən qənimət götürülmüş texnikaların üzərində ermənilərin Qarabağda qurmuş olduqları Qondarma Respublikanın bayraqlarının görünməsi də ayrı bir mesaj idi. Bu o demək idi ki, həmin bayrağın şərəfsiz tarixçəsi burada azadlıq meydanında bitir. Bəli, təxribat məqsədi ilə haralardasa yenə qaldıra bilərlər, amma Bakının mərkəzində qənimət götürülmüş texnikanın üzərində görünməsi rəsmən o bayrağın sonudur, nöqtəsidir. Daha o bayraq heç vaxt Azərbaycanın ərazisində heç yerdə qalxa bilməz. Təbii ki, rəmziliklər bununla da bitmir. Azadlıq meydanında paradlar çox keçirilib. Ancaq bu paradın xüsusi önəmi var. Bu zəfər paradıdır. Bu tarixi hadisədir. Paradların birində mən demişdim ki, parada 2016-cı ildə Lələtəpə yüksəkliyinə qaldırılmış bayraq gətiriləcəkdir. Demişdim ki, gün gələcək və bugün işğal altında olan torpaqlarda qaldırılan Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcəkdir. Və bugün gəldi. Bu tarixi günün şahidi bizik, Azərbaycan xalqıdır. Biz bundan sonra ancaq və ancaq irəli gedəcəyik. Daha bir vacib simvolik məqam Azərbaycanın dövlət başçısının qələbə paradında erməni təcavüzkarlığının tarixinə nəzər salaraq tarixi torpaqlarımız ilə bağlı gerçəkləri xatırlatması idi. Əslində, Ermənistanın agresiv təcavüzkar siyasəti hələ 80-ci illərin sonlarından başlamışdır. O vaxt indiki Ermənistan Respublikasında yaşamış 100 minlərlə azərbaycanlı öz dədəbaba torpaqlarından didərgin salındı. Zəngəzur, Göyçə, İrəvan mahalı bizim tarixi torpaqlarımızdır. Bu sözlər erməni mediasında böyük hay-küy və vurnuxma yaradıb. Onlar bunu özlərinə qarşı hədə ərazi iddiası kimi qəbul edirlər. Amma əlbəttə ki, bu ərazi iddiası yox. Əgər mübahisələr davam etdirilərsə, onların gələcək predmeti ilə bağlı istiqamətdir. Yəni, əgər qonşular Azərbaycan torpaqlarının tarixindən danışmaq istəyirlərsə, onda Qarabağı kənara qoyub Zəngəzur, Göyçə, İrəvandan danışaq. Bir növ, Qarabağ mübahisəsinin ətrafında tarixi ideoloji buffer zona yaradılır. İşarə edilir ki, ermənilər gələcək müzakirələrdə bu məsələyə girişsələr, gəlib Qarabağa çatmaq üçün əvvəlcə Zəngəzur və Göyçə müzakirələrindən keçməlidirlər. Bir növ, gələcək mübahisələrin vektoru çəkilir. Elə bir vektor ki,
Ermənilər həmin istiqamətdə ancaq müdafiə oluna bilərlər. Biz isə bundan sonra ermənilərlə tarix mübahisələrində hücum mövqeyində olmalıyıq. İndiyə qədər ermənilər ideoloji hücumdaydılar, biz müdafiə olunurduq. Sübut etməyə çalışırdıq ki, onlar yalan deyirlər, tarix uydururlar. İndi ideologiya cəbhəsində də vəziyyət dəyişir. Bundan sonra biz hücuma keçirik, qoy onlar müdafiə olunsunlar. Həm də onların işi çox çətin olacaq, çünki biz ideoloji hücumumuzu uydurma yox, real tarix üzərində qururuq. Lap sadə desəm, bundan sonra Qarabağ kimindir sualı qırağa qoyulub, Zəngəzur, Göyçə, İrəvan kimindir sualı ətrafında müzakirə açılmalıdır. Ya danışmayaq, ya da danışırıqsa bundan danışaq. Və yaxud, ya həmin torpaqların kimə məxsus olmasından danışacaq, ya da regionun gələcəyindən, burada əməkdaşlıq perspektivlərindən, cənab Erdoğanın verdiyi mesaj da bu istiqamətdə idi. Ermənistan halkının da kendilerini geçmişin yalanlarıyla avutarak fakirliğe mahkum eden diasporanın esaretinden kurtulmasını diliyoruz. Batılı emperyalistlerin gaz vermesiyle bir yere varılmayacağı görülmeli. Düşmanlık yerine iyi komşuluk temelinde ilişkiler yeniden ele alınmalıdır. Ermenistan halkı Karabağ'da yaşananlardan ders çıkarırsa bu bölgede yeni bir dönemin başlangıcı olacaktır. Bu parad əslində geniş mənada götürsək, SSR-i dağılandan sonra bölgədə yaranmış vəziyyətin doğurduğu bütöv bir tarixi mərhələnin nöqtəsidir. Çünki təxminən 30 ildir bu regiondakı bütün proseslər Qarabağ münaqişəsinin yaratdığı reallığı nəzərə alınaraq gedirdi. İstər siyasi, istər iqtisadi münasibətlərə, hətta geo-iqtisadi məsələlərə Qarabağ münaqişəsi nəzərə alınaraq korrektələr edilirdi. Bir anlıq təsəvvür edək ki, əgər SSR-i dağılanda Qarabağ münaqişəsi olmasaydı, indi regionun geo-iqtisadi arxitekturası nə qədər fərqli qurulacaqdı. Bəs indi, Qarabağ münaqişəsi başa çatıbsa, bundan sonra necə olacaq? İki ölkənin dövlət başçısının keçirdikləri birgə mətbuat konferansında bəlli oldu ki, artıq bununla bağlı ciddi planlar var. Biz bölgədə yeni bir iş birliyi platformasını oluşturmalıyıq. Artıq ilkin bəyanatlar verildi. Bu çox tərəfli platforma ola bilər və bu iş birliyi platformasında iştirak edən bütün bölgə ölkələri bundan ancaq faydalana bilər. Ənənəvi, geleneksel Türkiyə, Azərbaycan, Gürcüstan iş birliyi var. Eyni zamanda Azərbaycan, Rusiya, İran iş birliyi var. Türkiyə, Rusiya, İran iş birliyi var. Yəni, bütün bu işbirliyi platformalarını biz ümumiləşdirib, vahid platforma kimi təqdim edə bilərik. Əgər Ermənistan rəhbərliyi müharibədən düzgün nəticələr çıxararsa və öz iddialarından, əsassız iddialarından əl çəkərsə və gələcəyə baxarsa, o zaman onların da bu platformada yeri ola bilər. Bilər, amma olacaq mı? Geniş, çox tərəfli regional iş birliyi platformasının qurulması üçün şübhəsiz ki, Ermənistan Azərbaycana və Türkiyəyə qarşı iddialarından əl çəkməlidir. Əgər yenə artsaq deyib duracaqsa, Türkiyənin 1915-ci ilin uydurma soyqırımında ittiham etməkdə davam edəcəksə, təbii ki, belə dövlətlə sərhədləri açmaq və birgə layihələrdə təmsil olunmaq mümkün deyil. Cənab Erdoğan, ermənilər ağıllarını başlarına yığmalıdırlar deyəndə həm də bunu nəzərdə tuturdu. Onun bu sözləri də erməni mediasında böyük hay-küy doğurub və az qala təhlükəsizliklərinə hədə kimi qələmə verilir. Amma nahaq yerə, çünki indi tarixin yol ayrıcındayıq. Düşünmək lazımdır. Xalqların, liderlərin ortaya müdrikliyi qoyması tələb olunur. Ermənilər konkret tarixi dilemma qarşısındadırlar. Ya Azərbaycan və Türkiyə ilə normal münasibətlər quraraq müstəqil dövlət kimi regional münasibətlərin sağlam iştirakçısına çevrilmək, ya da diasporunun və Ermənistandan istifadə etməyə çalışan böyük dövlətlərin əlində geosiyasi alət kimi qalmaqda davam edərək, regionda baş tutmamış, natamam dövlət, failed state kimi, miskin mövcudluğunu sürdürmək. Onlar üçün vəziyyətini dəhşətli eləyən budur ki, ermənilərin normal gələcəyinin arşını bütün hallarda gəlib Türk doğanağından keçir. Amma ayrı yol da yoxdur. Bu bölgənin
İndisinin də, gələcəyinin də müəyyənləşməsində Türk amilinin həlledici faktor olması obyektiv reallıqdır. Ermənilər sağlam dövlət və xalq olmaq, normal gələcək qurmaq istəyirlərsə, özlərində formalaşdırılan məntiqsiz, əsassız, xəstə təfəkkürün məhsulu olan Türkiyə nifrəti aşmağı bacarmalıdırlar. O halda regionda doğrudan da gözəl bir gələcək qurula bilər. Bu arada yine kardeşimin az öncə də ifadə etdiyi platform konusunu doğrusu ben de çok önemsiyorum. Gerekirse altılı bir platform da oluşturabiliriz dedi ve bunu Sayın Putin de kabullendi. Neydi o altılı platform? Rusya, Türkiye, Azerbaycan, İran, Gürcistan eğer kabullenir, uyarlarsa Ermenistan'da bu platformun içerisinde yer alabilir. Ve böylece altılı platformla bir bölgesel barışı tesis edelim dendi. Şimdi tabii bu bölgesel barışın bu bölgedeki ülkelere getireceği yükler vardı. Bu yüklerin altyapı, üst yapı, siyasi, bunun yanında diplomatik birçok yüklediği görevler vardı. Cənab Erdoğan'ın Zəfər Paradında dediği şeyde, arazı ayırdılar, qum ilə doyurdular. Mən səndən ayrılmazdım, zor ilə ayırdılar. Bayatısında İranın çox sərt reaksiya verməsi, Xarici İşlər Naziri Cavad Zərifin tweet yazması, Türkiyənin səfirinin Xarici İşlər Nazirliyinə dəvət edilməsi onu göstərir ki, altılıq formatında böyük regional əməkdaşlıq platformasının qurulması üçün təkcə Ermənistanın yox, bütün qonşuların öz ideologiyalarını xəbis elementlərdən təmizləmələri lazımdır. O halda doğrudan da hamının böyük faydası olacaq. Daha sonra isə bu platforma regiondan kənar dövlətlərin hesabına da böyüdülə bilər. İmkanlar həqiqətən çox genişdir. Məsələn, bu həftə Prezident İlham Əliyev İtaliyanın dövlət katibi, Birgə Hökumətlərarası Komissiyanın həmsədri Manlio Di Stefano'nun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşdə bildirdi ki, Qarabağın yenidən qurulması işində İtaliya şirkətləri də iştirak edə bilərlər. İlk müqavilələr Türk şirkətləri ilə bağlanılıb və bu da təbiidir. Çünki Türkiyə qardaş ölkədir. Ümid varam ki, növbəti müqavilələr İtalyan şirkətləri ilə imzalanacaq. Bu da təbiidir. Çünki İtaliya Azərbaycanın yaxın dostudur. Ölkələrimiz arasında çoxilli diplomatik münasibətlərin mövcudluğu dövründə və xüsusilə də müharibə zamanı biz sizin mövqeyinizin şahidi olduq. Ölkənizin parlament nümayəndələrinin müharibənin başa çatmasından bir aydan az vaxt keçməmiş, Azərbaycana səfəri bizim güclü dostluq münasibətlərimizi nümayiş etdirir. Biz bu həmrəylik və dəstək jestini yüksək qiymətləndiririk. İtaliyanın bu məsələdə tutduğu mövqeyi Avropanın digər dövləti Fransa ilə müqayisə edəndə maraqlı mənzərə alınır. İstər savaş dövrünə, istərsə də hərbi əməliyyatda bitəndən sonra Fransanın ortaya qoyduğu mövqe heç kimə heç nə qazandırmır. Hətta Ermənistanın özünə də. Amma regional pozuculuğa həm Fransanın, həm də Ermənistanın buradakı layihələrdən qırağda qalmasına səbəb olur. Qətiyyən rasional deyil. Elə isə niyə bu xətt yürülür? Burada erməni pərəstlik mi Fransanın mövqeyinə təsir edir? Yoxsa əksinə, Fransada olan türk-müsəlman qorxusu yaxud nifrəti onun erməni pərəstliyinə səbəb olur? Yəni, ermənilər mi Fransadan istifadə edirlər, yoxsa Fransa mı ermənilərdən? Bu çox geniş sualdır və yəqin yaxın gələcəkdə hələ tez-tez qarşımıza çıxacaq. Cənab Erdoğanın Bakıda Fransa prezidenti haqda dediyi də bu suala qismən cavab idi. Tabii liderliklər çox önəmli. Yəni, kalkıp da sən Qarabağı kendi meclisindən geçirdiğin bir kararla burası artık devlettir ve biz burayı bu şekilde tanıdık deme hakkına sahip değilsin. Ya bunu kalkıp da Paşinyan bile kabul etmiyor. Sen kalkıyorsun Macron olarak böyle bir şeyi getirip meclisinden geçirmeye yöneliyorsun. Demek ki daha siyaseti öğrenememiş. Devlet yönetimini de anlamamış, öğrenmemiş. Nerede, ne, nasıl olur bunu da bilmiyor. Yarın bana tabii kızacak, belki bu akşam kızacak. Bu ayrı mesele. Ama öyle de olsa biz hakkı söylemek zorundayız. Bunu söylemezsek zaten
görevimizi yapmış olmayız. Ama bunları başaracağız. Bütün hallarda rasional yanaşma onu göstərir ki, 10 illərdir Hristiyan dünyası Türkiyəni zəiflətmək üçün erməni kartından istifadə edir, amma heç bir nəticə əldə olunmayıb. Demək, bu, ən azından faydalı, praktik, pragmatik deyil. Bu siyasət artıq ermənilərin və Ermənistanın özünün lənətinə, boyunduruğuna çevrilib. Böyük güclərin əlində Türk-Müsəlman cinahına qarşı istifadə edilən bir kart olmaq Ermənistanın gələcəyə açılan qapılarını bağlayır. Qarabağ münaqişəsinin bitməsi bu oyunları qismən neytrallaşdırdı, amma əlbəttə ki, geosiyasəti heç kim ləğv eləməyib, buna görə yeni oyunlar da başlayacaq və ermənilərdən yenə istifadə ediləcək. Bəli, bizim düzgün siyasətimiz gələcək oyunların təsirini zəiflədə, hətta neytrallaşdıra bilər, amma məsələnin tam həlli ermənilərin özlərində iradə və ağıl taparaq alət olmaqdan qurtulub, xalq və dövlət olmağı bacarmalarından asıldı. Onlar bunu edə biləcəklərmi? Qarşıdakı dövrdə əsas sual bu olacaq. Biz prosesləri diqqətdə saxlamağa və şərh etməyə çalışacağıq. Siz də bizi izləyin və əlbəttə ki, hər zaman möhkəm olun.